Kanala abone olmayı ve bildirişler açmayı unutma. Yox, bir de Avstraliya yox da, bir de Avstraliya yox. Aha. Salam dostlar, Trigin Tseptim kanalına hoş gelmişsiniz. Mən Trigin Tseptim, həmişəki kimi və anormal oyun oynamağa devam edirik. Niyə də yox da, yəni niyə də eylənməyək və Maral Simulator. Bula, bu neydi? Tak, Maral Simulator oynuyoruq. Maraldır da yəqin ki bu. Hə, vəbşim, bax, deməli belə rahat gedə bilirik. Amma shift-i basılı saxlayan kimi kim başlayırıq qaçmağa na. Yola! Nə baş verir? Xoşuma gəlməyə başlayır. Ova! Aha. Vəbşim, məqsəd nədir burada? Məqsəd nədir? Bilmirəm məqsəd nədir. Gəl prost hərəkət edəyək. Tak, demək bu bilsiz nə yoxşur bu oyun. Oy bələ. Tak, məqsəd nədir? Dayan, oy bələ. Dayan. Kimsən sən? Tanış olmaq olar. Tanış olmaq olar. Papadan ya vuranda ölmür. Tak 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 tak, kaçma. Ova. Vay bula. Ka, dayan, xanım, xanım gözlüyün. Xanım, nömrənizi olar götürmək. Tak tak tak, gözlə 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 gözlə. Xanım, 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 xanım gözlüyün. Xanım. Hay. O bile danışa bilir. Yeah. Bu bile boynuz koydu. Rəqs eləyik. Davay, gəl rəqs eləyik. Tak, demək məqsəd nə demir ki, vəbşə burada? Bir daha təkrar edim. Aha, polis. Nədir burada? Şir başı. Şir var deməli orada. Oh, kötülər. Neyini bunlarla dalaşmaq var? Tak, polis stasiyası haradadır, hədə var. Ha, dalaşırıq, sən öl dalaşırıq. Sən öl dalaşırıq. Vay bilə! Vay, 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 vay! Vso? Tak, dayan, uçan, uçan fil görürəm, ətağa uçan fil görürəm. Yani Allah o Bambi'di. Bambi neydi? O uçan filin adı neydi? Kulakları var diye yeke. Yani iğren. Dumbo. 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 Sen... Oyla. O neydi? Bir tane ona hücum eləyək görək neydi öyle. Hala koalaya bak. Oh! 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 Yaxşı! Oh! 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 Lazım değil. Yox! Bağışda! Ava biz, bomba oğlan bləd. Oh, sən öl. İnək, inək. Nə? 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 Tak, mən nə, ya oyunları səhv salmışam, ya nəyisə səhv salmışam. Deyən. What the fuck? Gəl sən də, davay, gəlin, bləd. Fəhlələri, gəlin. Oy, bləd. Ne vardı mı? Ah, ona bak. Döy ne keçiləri? Bu ne deyik? Uy bülə. Tak, eyləncə, eyləncə başlayır, dayan. Atı da öldürək, vəbşi şahid qalmasın. İnəyi də öldürək. Nə? Tak, okey, problem deyil. Ayı hanı. Yəni, mən oyunun kayfını almağa hələ indi başlamışam. Gəlin. Keçilər bilər. Hani ayı? Siz gedin, böyünüz gəlsin deyəsiydim, ayı gəldi.
Ay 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 ay. Oy bro, 2 tane hadi. Sen 2 tane hadi. 2 tane hadi, sen 2 tane hadi. Sen 2 tane hadi, özdə eşek kimi gəlirlər üstümə. Daha doğrusu ayı kimi. Çünki ayıdılar özləri. Ay şey bilə, fil. Fil bilə. Sən öl katana ama xeyri yaxşı rahat deyil. Tak, bomba, qumbara, sən öl qumbara. Aha. Uy bilə. Bu nə də? Yaxşı, okey, problem deyil, problem. Aa! Oğraşdı bu nədirsə çox güclü bir şeydir. Prisel nəzədə var, lazer nəzədə var. Tak. Blə, nə baş verir? Oy blə, oy blə, yox. Bilmədim, sənə bağışla. Aa! Всё, я, блядь, калаш. Так, indi nə gəlir? Aha. Так, indi bu nədir belə? Korgidi. Dog. Yaxşı. Okey. Problem deyil. Gitti da, yəni nə ara bilər kimsə. Так, o balıq. O balıqdan heç xoşum gəlmir. O balığı hələ ki eləmir. Hələ xod eləmir balığa. Так, gəl bizim tərəfə keç. Так. Bir təsəbləşdi. Uy bilə. Uy bilə. Nə baş verir? Ala qoyunun götünə soxdu ağına ayaqqabı kimi geyindi. Dog go. Ala pox yedim gəldim bura. Ay bla, nə baş verir? Ah! Bir ayağını qırdım, nə pis oldu? Ay bla, ay bla, yaxşı. Çox da yaxın hiss eləmə özünü. Bir ayağı da getdi. Davay, götünə götünə döşə. Yəni mən bu hitboxunu tutmadım, axardan vurmaq lazımdır. Tak, dovşan başından vurmaq lazımdır, okey. Yəni itin götündən. Yıxıl ə! Yıxıl! Davay, o birisində, davay, davay, davay! Ə, bu it mitzat biz hərrəmirik! İstir dog olsun, istir, nə biləm, Optimus Prime olsun burada bilə. Ay bilə! Sən oradan gəldin? Bilə! Neyse, yox, ma bəs elədin narkomaniya.